Külya ulem arada bir uca varlı Kül alem arada bir uca varlı bir atam. Tanrıdan sonra odur bahşedir evlat hayata. Hal yine akmi ile hem doğulur kız oğlu her biri beldan olur sonra çatır tayyip satar. Güllü gülşen kucağı cenneti bağdır ananın. Güllü gülşen kucağı cenneti bağdır ananın. Atadır gülşen ara halı qara zərli buta ana. Anam candan nəfəsi atam qalxanda kəsindi üstünə dağ yerisən dağ nədir zövqə satam. Minəməz şövqə ilə ay aydın mənim söylə biri qəzəl qarşımda səcdə buyur sonra elə şeyri yatam. Ay mübariz, evladın düşdüyü hər möhnətə məlhəmdir ata. İşimiz müşkül ikən ən yaxın həmdəmdir ata. Külli aləm gələ verməz atanın qədrini bil. Tanrıdan bəxş olunan özgə bir aləmdir ata. Nəfəsi ilə gül açır qəlbimizin arzuları. Dirilik çeşməsidir, çeşmə-i zəmzəmdir ata. Mehdi kimi oğula nur-u ziya mənbəyidir. Qıza əlbəttə ki zülmətdə yanan şamdır ata. Ayağı altda qərar tutsa da cənnət ananın, bax o cənnətdə olan Həzrəti Adəmdir ata. Nasir, Allah rəhmət eləsin, hər kimsə sevər atasın. Əlbəttə bugün bu xoş gündə Allah dünyasını dəyişən bütün atalarımıza qəni-qəni rəhmət eləsin. Çox da kövrək nöqtələrə toxunmaq istəməzdik. Bir kəlmə də istədik analarımızı vəsf eləyək. Çünki vəsli anamız buna layiqdir. Belə dəyərli evladlar dünyaya gətirir. Sədəfim, yaqutum incimləni gövhər ana. Sədəfim yaqutum inciyim ləli gövhərim ana. Nəfəsim məndə canım cismi ilə gövhərim ana. Gecələr gecələr yaxmamsan nuru gedib gözlərini, nuru çöhrəmdən görüb aləmi gözlərin ana. Ana, sənin zəhmət çəkən əllərinə qurban olum. Lay-lay çalan nəğmə deyən dillərinə qurban olum. Təmiz halal çörəyinin, saf arzunun diləyinin, eşqi ümman ürəyinin sevgisinə qurban olum. Kürəyini dağ etmisən, bizi barlı bağ etmisən, qara saçı ağ etmisən, tellərinə qurban olum. Bu torpaqdan güc alırsan, zaman zaman ucalırsan, illər keçir qozalırsan, illərinə qurban olum, tellərinə qurban olum. Ana, sənin zəhmət çəkən əllərinə qurban olum. Ay nəşiri, yaxmısan illər yorğunu. Nəşirin, yaxmısan illər yorğunu. Ana, sən dirisən, sən ölməmişsən. Girmişsən
əbədi ana qoynuna, ana sən dirisən, sən ölməmişsən. De, bir dən də de səni, aydın məlim, sonra mahnı, kövrək noktara oturmayam. Atam ölən gündən tək qalıb anam, çalışıb günümüz xoş olsun anam, o qədər əziyyət çəkib ki anam, qoymayıb süfrəmiz boş olsun anam. İtirsəm zəhmətim mənə eyibdir, bizə beş veribdir, o bir yeyibdir. Özü ac olsa da yenə deyibdir, mən toxam, siz yeyin, nuş olsun balam. Atam olan gündən tək qalıb anam, xəyallar anamı azdırır hələ. Toyda da, yasta da, pulu olanda atamın adını yazdırır hələ. Eşk olsun analarımıza. Əzinəm ballasın, ballar üstə ballasın. Əzinəm ballasın, ballar üstə ballasın. Atayana istər öz Mehdi balasın. İnşallah Mehdinin də bir balası yollar. O da istər öz balasın. Aman, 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 aman